Verilişimizin baş sponsoru Karaca Mağazalar Şəbəkəsidir. Verilişimizin baş sponsoru İlğım Ədəbiyyatlarıdır. Verilişimizin baş sponsoru Mahmud Çaylarıdır. Verilişimizin sponsoru Turan Klinikasıdır. Verilişimizin sponsoru Ftazol Kapsulu və Siropudur. Nahaq yerə özünüzü yormayın. Mən sizin alqışlara bu dəfə layiq deyiləm. Bunu sizə səmimi, özümə isə tənqidi deyirəm. Niyə belə, Çina? 3-4 gün bundan qabaq məni, yenə də Johnny ehtiyatsız, dərindən düşünməyərək evdəkilər çörək dükanına yolladılar. Hə, burada nə var ki? Vüquş, məni çörək dükanına göndərəndə evdəkilər də elə səni kimi düşünürdülər. Əgər keçən səfər məni gözəl, incə bir qız motosiklindən vurmuşdusa, bu dəfə məni öküz vurdu. Özü də şəhərin mərkəzində. Sən də danışanda elə danış ki, inandırıcı olsun da, şəhərin mərkəzində öküz nə gəzir ki? Gezir yox, surətlə şığıyır. Getdiyim yerdə birdən gəlib başı ilə vurdu məni və qaçdı. Bu öküz məni elə vurdu ki, atıldım bir 3-4 metrə və düşdüm skamekada oturan gözəl bir xanımın qucağına. Xanım da mən onun qucağına düşməmişdən qabaq dondurma yiyirdi. Özü də elə gözəl dondurma idi ki, o uşaqlıqda mən yediyim belə üstü sarı, belə dovşanlı plambirin dadını verirdi. Yaxşı, o vəziyyətdə sən dondurmanın dadını necə bildin? Birbaşa, çünki o dondurma bütün mənim sifətimdə idi. Tale, üzr istəyirəm, daha doğrusu, o öküz məni o qızın qucağına atan kimi, bütün dondurma belə yapışdı mənim sifətimə. Qızın birinci reaksiyası nə diksinmə idi, nə də şoka düşmək idi. Qızın elə birinci hərəkəti bu dondurmalı sifətimi dişləmək idi. Buradan siz başa düşürsünüz də, o dondurma plambir nə qədər dadlı idi. Qız o an dondurmanın dadına uymuşdu, mən isə qızın gözəlliyinə. Qız ikinci dəfə üzümdəki dondurmanı dişlədi və onun mirvari tək ağappaq dişləri burnuma batdı. O məndən, yəni dondurmadan ayrıla bilmirdi. Üçüncü dəfə qız dondurmanın bir hissəsindən, üzümdən dişləyib yiyəndən sonra mən başladım düşünməyə. Həyat doğrudan da gözəldir, dostlar. Qız məni elə qucaqlamışdı ki, heç ömründə arvad ərini, ana evladını, qız atasını, baldız qaynını, qaynana kürəkəni elə qucaqlamamışdı. Mən düşündüm ki, tələsməliyəm. Bu dünya gözəli məni gəmirib qutarana qədər. Mən gərək ürək sözümü ona deyəm. Amma öncə o dedi. Bilirsiniz, məndə hipoglikemiya var. Mən dedim, bəli. Dedi ki, yəni yeməyə qarşı mən nəfsimi saxlaya bilmirəm. Dondurma da elə gözəl şirindi ki, lap elə sənin kimi gözəlim dedim mən. Mənim sifətimdən bir dənə də dişləyə götürəndən sonra dedi, həddini aşma qardaşım. Mən dedim, bacı, həddi mən aşmadı. Məni o öküz həddi aşmağa vadar elədi. Gəldim, düşdüm sizin qucağınıza və ilk dəfə əsl sevginin ləzzətini duyaraq xoşbaxt oldum. Qız bir dişləydi götürdü mənim dondurmalı sifətimdən və birdən tulladı məni skamekanın yanındakı tunç bərbəzəyli naxışlı zibil qabına. Dondurma qabı tək. Zibil qutusunun üstündən duraraq, mən həyatın qəribəliyinə istehsa ilə gülümsədim. Öküzə olan bayaqçı qəzəbimi geri qaytarmaq istədim, amma alınmadı. Mən o öküzü öz-özümdə xoşbəxtlik öküzü adlandırdım. Çina, qardaşım, mən anlamadım. Şəhərin mərkəzində öküz nə gəzir ki? Axı, mən bayaq dedim, gezir yox, şığıyır. İş ondadır ki, o öküz adam idi. Adam, defis, öküz.
Baş bu boyda, çiyinlər bu boyda. Belələrinə hərdən küçədə, avtobusda, metroda və toyda rast gəlmək olar. Axşamınız xeyir olsun, Prime Shock efirdədir. Əziz tamaşaçılar, bu günləri doğrudan da dəyərli dostlar, bilirəm, günü gündən, həftə içi bizim verilişimizə baxırsınız, bizi izləyirsiniz. Mənim bərk gedən baloğlan qardaşım. Baloğlan, heç səni öküz vurur. Əsil öküz mənasında, ya da ki, adam defiz öküz. Məsələn, elə Samirəni bu yaxında vuran kimi. Toyxanaya girəndə biri keçib ki, bala, birdən görüb sənsən, deyib, bala, bağışlayıb, baloğlan mənim, deydim sənə, tələsirdim, uşaq qaçdı, sən öləsən, onu dağısı git. Vaxtı ilə olub. Deyib. Vaxtı ilə. Nə danışırsa? Toydan çıxanda, ümumiyyətlə, elə olub ki, başa başa çıxır, hamısı bir-birinə toxunur belə, amma köbut şəkildə yox, yüngülvari. Hədə, bu da elə Aymirvari, yüngülvari. Deydi, mənə getdi. Gəl mənim yağıma, qardaşım. Nə qədər bizə öküz deyməyib. Elə mikrofonu götür, gəl yanıma. Belə söhbət edəyək, sonra başlayaq. Vali, kostümün da mübarək. Sənin kostümündən bir yerdə. Bu, Paola Bulettidir. Hər adam bunu giyənmir, zövqü olanlar üçündür. Paola Buletti bilirsən, sən ged oraya gir, Vali. Ürəyi istəyəni seç, götür yinə. İnşallah. İnşallah. Qardaşım, necəsən? Çox sağ ol. Allah can sağlığı versin sizin bu Prime Shock verilişinə. Hər yerdə baxırlar. Mən də dəfələrlə bura dəvət olunmuşam və məni bura dəvət etdiyinizə görə təşəkkürümü bildirirəm. Sağ olun, qardaşım, sağ olun. Sən xalq tərəfindən çox tanınırsan. Maşallah, hamımız elə. Allah sənə can sağlığı versin. Çox sağ ol, əziz qardaşım, çox sağ ol. Və bu verilişin də gözəlliyi ilə sənin aparatçılığındadır. Təşəkkür edirik, Bali, çox sağ ol. Gələn qonaqları da salamlayıram, musiqiçiləri də salamlayıram. Bali, keçən dəfər mənim mahnımı ifa elədin, xoşuma gələn mahnı idi. Bugün nə var menyuda? Bugün bir həzin, lirik bir mahnı oxumaq istəyirəm. Sən özgəni, mən özgəni sevə bilmərik. Musiqisi Sevda Məmmədlinin sözləri Ağa Zahidin. Bəli, getdik, bizdən ayrılmayın, bura çox maraqlıdır. Bəli, Baloğlan Əşrəfdən gözəl bir ifa gəlir, həzin-həzin. Oynamaq da olar. Olar.
də təsəlli. Prayim çox efirdədir, mən istəyirəm. Çox örmətli əzizim, canım, ciyərim, şirinim mənim. Sayədə şirin. Rəfail Dadaşov həqiqətən də buradan salamlayırıq. Xalq artisti bizim dostumuz dedi ki, sayədə şirin. O şirindir. Gəl görüm, əlbim mənə bəstərəcək. Necəsən, Sayədiçka, nə var, nə yox? Maşallah, maşallah, maşallah. Tu. Yaxşı dər şey? Əla dəntiqədir. Kişi necə baxır sənə? Siz necə görünür? Çox tərbiyəli. Ay, sağ ol, super. Qadının gözləri gülürsə, gözləri parıldayırsa, deməli o qadın sevilir. Bəli, və yaşayır. Həmçə seviləsən, sevəsən də. Çox sağ olun. Bugün neyinəcək, bala? Mən ümumiyyətlə, hər kəs salamlayıram. Bugün o qədər mənə super bir abu hava var. Ümumiyyətlə, mən Bəyx Aslana da dedim ki, mən burada doğmalıq var mənə. Mən doğmalıq onda istəyirədim ki, balinin mahnısını biz ikimiz yaxşı oynadıq. Yəni, ümumiyyətlə, deyirəm ki, heç təsəvvürümə gətirə bilmirəm ki, zaman gələcəyim, mən bunları görməyəcəm, ya onlar məni görməyəcək. Bir tər gəlir mənə, bax, yox, doğrudan deyirəm, amma mən heç, mən boğazdan yuxarıda, mən danışa bilmərəm. Mən ya danışıram, ya danışmıram. Bilirəm. Danışanda da mən, nəyi var o... Onu da deyirəm. Çoxsa insanlar sevmir. Mən yaxşıya da yaxşı deyirəm, pisə pis deyirəm. Bilirəm, bilirəm. Pisə yaxşı deyə bilmərəm, heç vaxt. Mən hamınızı çox istəyirəm. Dadaşovlar nəsilini çox istəyirəm. Bəyəxdi, bax, yuxarıda danışdım. Bəli, çünki sən də olağın üzvüsən, balacı gözümüzün qabağında inkişaf eləmişsən və sevinirəm sənə bütün addımlarıma. Çox sağ olun. Mən də hər kəsi salamlayıram. Mən burada bir-birinə dəyərli mənə doğmalan sənət həmkarlarımı. Əlaxsusa, hamı bilir ki, Aslan mənim ürəyimdə can dostumdur. Hava kimi, su kimi mənə dəyərli olan bir dostumdur. Can qurban, səni tək sevən yara o atı. Qəlbimə vurdun yara, gəl desən, gələrəm desən haraba, maram. Borana, qışa, qara, sözümdə yox yalan, halım çox pərişan, mən səni düşünürəm. Zalım, üzüldüm yok hanım.
Bravo, Sayda Şirin. Verilişimizin baş sponsoru Karaca Mağazalar Şəbəkəsidir. Karaca mağazalarında bahara özəl olaraq xüsusi endirim kampaniyaları başladı. Belə ki, 9 parça qazan dəstini ayda 9 manat 90 qəpik ödəməklə, 18 aylıq faizsiz kreditlə, 32 parça çay dəstini ayda 9 manat 90 qəpik ödəməklə, 15 aylıq faizsiz kreditlə əldə edə bilərsiniz. Və üstəlik, bütün yemək və çay dəstlərinə 20% endirim sizləri gözləyir. Karaca, paylaşacağımız çox şey var. Verilişimizin baş sponsoru İlğım ədviyyatlarıdır. Baxın, həmişə ədviyyatları hardan alırıq? Bazardan və yaxud mağazalardan. Orada da əksər hallarda ədviyyatlar açıq halda satılır. Ədviyyat da elə bir şeydir ki, onu nə yumaq, nə də təmizləmək olmur. İlğım markası isə ədviyyatları əl dəymədən qablaşdırır və keyfiyyətinə zəmanət verir. Süfrələrimizi milli şirniyyatlarla bəzəyirik. İlğımın bizə təqdim elədiyi hil, raziyana, vanil, qabartma tozu, sarı kök çeşidləri ilə şirniyyatlarınızı daha dadlı, daha da ləzzətli eləyin. İlğım ədviyyatları, ədviyyat möcüzəsinin keşiyindəyik. Verilişimizin baş sponsoru Mahmud çaylarıdır. Mahmud çay, yüksək keyfiyyətli Seylon çay. Mahmud çay, ən incə hissləri oyadan bir çay. Müxtəlif qablaşmada qara və belqamot ətirli Mahmud çaylarını ölkəmizin marketlərindən almaq olar. Mahmud çay doğru seçim. Mən özüm də Mahmud çay içirəm, ona görə ki, gümrah olum. Siz də Mahmud çay için, onda razı qalacaqsınız. Çaylar çoxdur, bir sözlə, Mahmud çaydan yoxdur. Verilişimizin sponsoru Turan Klinikasıdır. 10 ildir ki, əhalinin sağlamlığı keşiyində duran Turan Klinikası, tibbin bütün sahələri ilə sizin xidmətinizdədir. Diqqət-diqqət, Turan Klinikasında aksiyalar keçirilir. Aşağı ətrafların venoz xəstəliyindən əziyyət çəkən xanımlara həkim qabili, üstəgəl aşağı ətrafların Doppler müayinəsi cəmisi 25 manatdır. Tor şəkilli damarların köpük vasitəsilə aradan qaldırılması 20% endirim. Venoz, lazer, abulasiya əməliyyatlarına 25% endirim. Sağlamlığınızın etibarlı ünvanı Turan Klinikasıdır. Əlaqə nömrəsi 012-948. Mən özüm də Turan Klinikasına gedirəm. Oranın gözəl peşəkar həkimləri var. Canınızı və özünüzü məhz Turan Klinikasına etibar edin. Verilişimizin sponsoru Ftazol kapsulu və siropudur. Ürək bulanma, iştahasızlıq, zəifləmə, dəri rənginin solğunlaşması, dəridə səpki kimi əlamətlər bəzən bağırsaq qurtları səbəbindən yaranır. Bağırsaq qurtlarını öldürərək, onları orqanizmdən xaric eləmək, həmçinin qurtların törətdiyi fəsadları aradan qaldırmaq üçün Ftazol kapsulu və siropu sizin köməyinizə çatacaq. Yovşan otu, zəncəfir və mixək kimi malicəvi bitkilər əsasında hazırlanan ftazol tam təhlükəsizdir. Nəinki böyüklərə, hətta 1 yaşından yuxarı uşaqlara da vermək olar. Orqanizmi qurtlardan azad eləmək istəyirsinizsə, ftazol kapsulu və siropunu apteklərdən əldə edib qəbul edin. Verilişimizin baş sponsoru Karaca Mağazalar Şəbəkəsidir. Verilişimizin baş sponsoru İlğım ədviyyatlarıdır. Verilişimizin baş sponsoru Mahmud çaylarıdır. Verilişimizin sponsoru Turan klinikasıdır. Verilişimizin sponsoru Ftazol kapsulu və siropudur. Səmuş, necəsən bala? Yaxşıyam, çox sağ ol Çingiz. Yaxşısan. Çox darıxmışam. Çox sevindim ki, sən nəhayət təksən, özdə oxtaysızsan. Arıqlamısan, amma Allah xeyrə calasın. Əlvi mənə bəstərəcək. Çox darıxmışdım sənə üçün. Mən də vallahi. Hətta tamaşaçılar bəzən mənə sual verir ki, nə əcəb Səmuş yoxdur, dedim pensiyaya çıxıb. Elə yox, dedim sənətdə bir az müvəqqəti, pensiyaya çıxıb amma qayıdır. Hə, müvəqqəti. Hə, yaxşı dərşik. Şükür Allah. Necə gezdin? Yaxşı ki, inan. Variasiyan paytaxtı Ulan-Ude şəhərində. Mən hara getdim, hamı dedi ki, Çinli bizdən salam deyərsən, biz Prime Shoka baxırıq. Hamı ancaq səndən danışırdı ki, ona görə Prime Shoka birinciyi də bizə baxırlar. Valla, mən inanmazdım ki, bu verilişə bu qədər baxırlar bütün dünyada. Ləzzət alırlar. Yəni, Azərbaycanda bilirdim ki, reyting cədvəlində birincidir. Amma fikirləşirdim ki, Rusiya dedi, bəlkə də baxmırlar. Sən onu deyirsən, 70 yaşında, 80 yaşında qadınlar, qoca qadınlar bizim verilişin qiymətini eləyirlər.
Bax, Johnny ilə mənim zarafatımdan danışırlar, Səmuşla məndən danışırlar. Yəni, danışırlar ki, bunlar diş deyəmir. Arvatlar bizə baxır, yaşlı arvatlar düz eləyib baxır. Baxın, bizdən ləzzət alır. Səmuş, yaxşı mahnı var? Nöş yoxdur, nə qədər öyrəksən? Dişdən girdi aramıza, danışmadın nədən oldu? Əhdi peyman eyləmişdi, danışmadın nədən oldu? Əhdi peyman eyləmişdi. Yavaş yavaş söndü bu eş, alışmadın neden oldu?
Təşəkkür edirik Samirə xanım, minnətdarım. Mən üzr istəyirəm, Baloğlan Əşrəfovun yanında onun ifa elədiyi mahnını ifa elədim. Çox-çox üzr istəyirəm, Baloğlan müəllimlə. Hər halda ki, onu kimi oxuya bilməsəm də. Oğulsan da səndə. O hansı yeri? O məmə yeri də, məməm mənim. Ay məmə. Samirə xanım, elə mənim o mahnını digər müğənnilərin eşitmişəm. Hamısından yaxşı sən oxumusan, narahat olun. Təşəkkür edirik hər birinizə. Diqqət, Prime Shock efirdədir. Bir daha hər birinizi salamlayıram. Mənim Johnny qardaşı. Johnny, necəsən Johnny? Kəmşirin. Yaxşı dər şey. Yox, yaxşı deyil. Dedi ki, kəmşirin niyə? Yox, yaxşı deyil. Onu gələrəm, orada görərsən nöşün. Ha, gəl də. Qanın qaralacaq axı. Ləzzət alır bizdən hamı. Niyə görə qanım qaralmalıdır? Burada Samirə, Bali, hamımız oturmuş, Aslançik. Yox, qanın ona görə qaralacaq ki, mənim qanım birinci qrupdur, səninki dördüncü. Məndə ikidir, ona şübhələn, özü şübhəli adamdır, gəl. Qardaşım, bugün kostümü də değişmişsən. Ha, bəh. Necəsən, mənim qardaşım? Yaxşı deyiləm. Johnny, nə şü? Sən axı etibarlı qardaşıdın, nə oldu sən? Etibardır da, hə, başa çıxın, nəsə xoşuma gəlmir, hə? Yaddaşın zəifliyib, o da deyəsən, balıca silkələnmə olur. Yox, yox, çəkim deyirsən, hə? Yox, sən çəkməliydin. Hə, bu başqa məzə. Yavaş-yavaş, yavaş-yavaş kəndivə gəl, qayrı. Ömrən kimi ötür, min cür qayğı min cürür. Aylanda gec olur, dünya beşçə günümüş. Sevməyə macal olmur, ötən payızı yazır. Daim qibət qılmağa, keçir ömrün yarısı. Sevməyə macal olmur, ötən payızı yazır. Daim qibət qılmağa, keçir ömrün yarısı. Həyat bir yol verilir, hərdən siz salın yada. İnsan kimi yaşaya, adam kimi yaşaya, bu beş günlük dünyada, bu beş günlük dünyada. İnsan kimi yaşaya, adam kimi yaşaya, bu beş günlük dünyada, bu beş günlük dünyada. Bir ağac böyütməyə vaxt tapa bilmirik biz. Min ağac qurutmağa yetər ancaq nəfsimiz. Pisliyə paxıllığa günlər nə qədər gedir. Kimi isə yıxmağa ömrümüz hədər gedir. Pisliyə paxıllığa günlər nə qədər gedir. Kimi isə yıxmağa ömrümüz hədər gedir. Ömür bir yol verir, hərdən siz salın yada. İnsan kimi yaşaya, insan kimi yaşaya, sevgi ilə yaşaya bu beş günlük dünyada. İnsan kimi yaşaya, sevə-sevə yaşaya, bu beş günlük dünyada, bu beş günlük dünyada. Ömür bir yol verilir, hərdən siz salın yada. İnsan kimi yaşaya, ləyaqətlə yaşaya,
bu beş günlük dünyada, bu beş günlük dünyada sevgiyle yaşaya, seve seve yaşaya. Bu beş günlük dünyada, bu beş günlük dünyada seve seve yaşaya, leyaketle yaşaya. Bu beş günlük dünyada, bu beş günlük dünyada sevgiyle yaşaya. Öpürəm səni fırlanıb bir daha da öpürəm. Razı qaldın. Çox belə bir abur, yaxşı. Hayır, sağ ol. Diqqət, Prime Shock efirdədir və mən böyük hörmətlə dostum Vüqar baritonu istəyirəm bura dəvət edeyim. Bugün necəsən? Çatmırıq da. Sən necəsən Çina? Həmən başqa da bu. Yox, bu biraz dəyişmişəm. Verin bunu da sən istəyirəm. Mən saxla. Johnny, bağışda mı? Bizim başqa maraqlı işimiz, gücümüz yox deyəsən. Arada dəyişməli idi, Paula biletdir. Sən bunu ged ora, bunun razmerləri var, sən aynı və... Amaravati, Amaravati, Çandrika, Kintamani, Kintamani, Şvara! Yaraşdı sənə də. Qollar biraz. Abi, qollar olursan Johnny də. Ros, ros biraz. Yuxarı çək. Sən Johnny olan bilməzsən. Yox, onda. Ancaq mənə Johnny. Çıxar zəhmət olmaz. Necədir bir qurba? Yox, çox pis. Aslan, yaxşıdır, hə? Qolların yırsa, hə? Qolların yırsa. Yox, sən mənim qardaşımsan. Mən də sən. Sən mənim dostumsan, canımsan. Mən səni çox istəyirəm, həm sənətvi, həm özvi. Ona görə istəyirəm bu günləri bir canlı ifa eləyəsən. Valla, mən həmişə ümumiyyətlə canlı oxumaq istəmişəm. Sadəcə biraz vaxt məhdudiyyəti olub, amma bugün sevə-sevə mən doğma kanalımda canlı-canlı, çox canlı musiqiçi dostlarımdan bir də oxuyacağım. Ondan da. Yandırmışam. Gördün? Dağlarda duma gözəldir, qaşların kaman gözəldir. Dağlarda duma gözəldir, qaşların kaman gözəldir. Hüsnə heç bir söz olmaz, gözlərin yaman gözəldir. Hüsnə heç bir söz olmaz, gözlərin yaman gözəldir. Əqrimi alırdı başdan, keçmək olmadı qaşdan. Ay, əqrimi alırdı başdan, keçmək olmadı qaşdan. Səni mən yaman sevirəm, ürəkdən canan sevirəm. Səni mən yaman sevirəm, ürəkdən canan sevirəm. Mənə gəl eylə dəfaya, aşıqə yetirmə cəfaya. Mənə gəl eylə dəfaya, aşıqə yetirmə cəfaya. Sözümüz söz olmasaydı, o qara göz olmasaydı, əhdimiz düz olmasaydı, sənə heç gönül verməzdim. Sözümüz söz olmasaydı, sənə heç gönül verməzdim. Sözümüz söz olmasaydı, əqlimi yanılırdı başdan, geçmək olmaz bu göz qaşdan. Başdan, keçmək olmalı göz aşdan. Ay Samirə, səni mən yaman sevirəm, belə ürəkdən canan sevirəm. Oktayın gözündən uzaq. Səni mən yaman sevirəm, ay qız, ürəkdən canan sevirəm. Mənə gəl eylə vəfaya, aşıqə yetirmə cəfaya. Mənə gəl eylə vəfaya.
ilə vəfaya, aşıqə yetirməz zəfaya. Bütün bu el alem heyrandır sənə, hər günə söyləyir ciyandır sənə. Ay bütün bu el alem heyrandır sənə, hər günə söyləyir Samirə sənə. Mən sənim özüm sən eşkimə sənim. Ay sən mənim özüm sən eşkimə sənim. Mənim öz gülüm sən, şeyda bülbülüm sən. Mənim öz gülüm sən, vay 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 vay. Gülüm sən, gülüm sən, şeyda bülbülüm sən. Gülüm sən, gülüm sən, şeyda bülbülüm sən. Vay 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 vay. Faytonu bizim olaydı, yolumuz olaydı. Yarın bize gelende güzelimiz olaydı. Faytonu bizim olaydı, yolumuz olaydı. Yarın bize gelende güzelimiz olaydı. Azizine buyma, oyna bakın buyma. O gün olsun biz gelen Samirlerin toyuna. Azizine buyma, oyna bakın buyma. O gün olsun biz gelen. Oynayalım güdesle. Oynayalım güdesle, yemşinar cemelisle, güller ile seresle. Oynayalım güdesle, oynayalım güdesle, yemşinar cemelisle, güller ile seresle. Məhəbbəti düşüm canıma, ana göz yaşımı silqar oyalım. Yaşın gilmini atlayım keçim, yaşın gilmini atlayım keçim. Gözlüyə bini bilən bir qad oyalım, özündə hər bir qad oyalım. Bu nəsir düşmana, eşq oduna pişmana. Ay bu nəsir düşdüm ana, eşq oduna pişmana. Məhəbbətin qüdrəti, məhəbbətin qüdrəti. Mən belə, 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 belə bilməmişdim ana. Mən belə bilməmişdim ana, düşdüm ana, eşq oduna. Məhəbbətin qüdrəti, mən belə bilməmişdim ana, düşdüm ana, eşq oduna. Məhəbbətin qüdrətini mən belə bilməmişdim ana, düşdüm ana, eşq oduna. Məhəbbətin qüdrətini mən belə bilməmişdim ana, düşdüm ana, eşq oduna. Məhəbbətin qüdrətini ay mən belə bilməmişdim ana, mən belə bilməmişdim ana, düşdüm ana, düşdüm ana, eşq oduna, düşdüm ana. Məhəbbətin qüdrəti mən belə bilməmişdim ana. Çox sağ olun. Verilişimizin baş sponsoru İlğım ədviyyatlarıdır. Həmişə ədviyyatları hardan alırıq? Bazardan və yaxud mağazalardan. Orada da əksər hallarda ədviyyatlar açıq halda satılır. Ədviyyat da elə bir şeydir ki, onu nə yumaq, nə də təmizləmək olmur. İlğım markası isə ədviyyatları əl dəymədən qablaşdırır və keyfiyyətinə zəmanət verir. Süfrələrimizi milli şirniyyatlarla bəzəyirik. İlğımın bizə təqdim elədiyi hil, raziyana, vanil, qabartma tozu, sarı kök çeşidləri ilə şirniyyatlarınızı daha dadlı, daha da ləzzətli eləyin. İlğım ədviyyatları, ədviyyat möcüzəsinin keşiyindəyik. Verilişimizin baş sponsoru Karaca Mağazalar Şəbəkəsidir. Karaca mağazalarında bahara özəl olaraq xüsusi endirim kampaniyaları başladı. Belə ki, 9 parça qazan dəstini ayda 9 manat 90 qəpik ödəməklə, 18 aylıq faizsiz kreditlə, 32 parça çay dəstini ayda 9 manat 90 qəpik ödəməklə, 15 aylıq faizsiz kreditlə
əldə edə bilərsiniz. Və üstəlik, bütün yemək və çay dəstlərinə 20% endirim sizləri gözləyir. Qaraca, paylaşacağımız çox şey var. Bu çəkilişi də bizə, bu rahatlığı bizə şəraiti yaratdığına görə məhz Gilavar restoranına dərin təşəkkürümüzü bildiririk. Necə deyərlər, Gilavar hər yerdə yeri var. Bura girən, buradan çıxmaq istəmir. Təbii ki, banketlərinizi, el şənliklərinizi, ad günlərinizi keçirmək istəyirsinizsə, Gilavara gəlin. Həqiqətən də Gilavarın belə yeri var. Telefon nömrələrini xatırladıram Gilavarın. 012-496-05-05 050-236-14-41 Gilavar belə hər yerdə yeri var. Paola Biletti-yə dərin təşəkkürümüzü bildiririk. Xüsusən belə gözəl qiyinmə görə Vüqar bəyə və onun komandasına dərin təşəkkürümüzü bildiririk. Paola Biletti tükanı Sədərək Ticarət Mərkəzində yerləşir. Giriş 7, mağaza 9. Telefon nömrələrini xatırladıram. 055-333-20-36 050-331-20-36 050-351-12-94 Hər kəs belə gözəl görünmək istəyirsə, Paola Biletti-yə müraciət eləsin. Sağ olsun, Vüqar bəy. Bizə köməkliyi göstərdiyinə görə Əlincə restoranına dərin təşəkkürümüzü bildiririk. Toy, xına, banketlər, ad günləri keçirmək istəyirsinizsə, məhz Əlincə restoranına müraciət edin. Ünvanı xatırladıram, Masazır qəsəbəsi, Qurtuluş 93. Əlaqə nömrəsi 077-301-84-84. Sağ olsun, Əlincə restoranı. Saç düzümmə görə isə bərbər və stilist Ceyhuna dərin təşəkkürümüzü bildiririk. Cavad xan küçəsi 51, 9-cu mikrorayonda yerləşir. Onun telefonu 055-245-42. Necə deyərlər? Canım ay, Ceko. Verilişimizin baş sponsoru Qaraca, mağazalar şəbəkəsidir. Verilişimizin baş sponsoru İlğım ədviyyatlarıdır. Verilişimizin baş sponsoru Mahmud çaylarıdır. Verilişimizin sponsoru Turan klinikasıdır. Verilişimizin sponsoru Ftazol, kapsulu və siropudur. Prime Shop efirdədir, əziz tamaşaçılar. Yaxşı yadımdadır ki, 2001-ci ildə ilk dəfə bu insanı mən təqdim elədim ki, belə bir oxuyan var Azərbaycanda. O, indi də oxuyur. Söhbət Aslandan gedir. Aslan, xoş gördük. Çox sağ ol, Kenan. Aslanı yaralayanda bilirsiniz də nələr baş verir. Bilirsiniz, bilirsiniz. Aslan, oxuyursan elə yenə. O sualı, onlar da yaxınlaşmış. Gəl, xahiş edirəm. Böyük şərəfdir mənim. Qravatın da mübarək. Çox sağ olun. Nöş belə yarımçıqdı. Yarımçıq indi, də bilim, pulun çatmadı axırına qədər. Conin pəncəyə kimi sən də yarımçıq eləmişsən. Mən cavanşırmıyorum. Hamısı kesirəyə artıq axır vaxta pəncəyin qolunu. Qolsuz daha ucuzdur ona görə. Bu sualı mənə atam verirdi uşaqlıqda. Atam bir ata, mən dedi ki, mən sənə bu sualı oxuyursan hələ. Kişi salamatdır. Bütün salamlayırıq. Valideynləri salamlayırıq. Ölənləri də Allah rəhmət eləsin. Hə, və deyirdi ki, sən hələ oxuyursan, atam deyirdi. Deyirdi, sənə hələ bir ata kimi sual verirəm. Yəni ki, razı deyildi ki, oxuyum. Çünki bizim ailəmiz hamısı polis işçilərdir. Atam polis idi, qardaşım polis, dayılarım polis. Özüm də hüquq şunası qutardım, amma yəni qutardım belə də gedmək. Bacı oğlu postadır. Sonra dedi ki, elə eləmə ki, bu sualı sənə bir polis kimi verim ki, yenə oxuyursan sən, yəni belə. İndi cavabı odur ki, səhnələrdən səsim gəlir və razıdır məndən. Qocalana qədər də oxuyacaq. Mən təsəvvür edirəm ki, Aslanın əlində hasa gələcək. Deyəcəklər ki, çıxış edir Aslan. Qoca qartan, o da beyəcək. O da beyəcək. Ömür sürüb gün dolana, gizlin-gizlin tən dolana, uzaq gəzək gən dolana, ayrı söhbət söz olmasın, qəm evinə işıq sala, coşub daşaq bulaq bulaq, gülüm eşqin ələ ana, yadlar üçün göz olmasın. Yandım aman, için qatarlanıb durna köçüm. O şərabdan ver, mən də içim, ayrı söhbət söz olmasın. Yandım aman, için qatarlanıb
bir söhbət söz olmasın. Gəm süzülüb baxışınla, o niskil naxışınla, sezdim həsrət, duydum hicran, qoy dumanın düz olmasın. Çəkilibdir yuxum ərişə, könlüm nazik, könlüm şüşə, nə mənə dərdli, nə də nəşə. Hər nə olsa az olmasın, yandım aman için için. Qatarlanıb durna köçüm, o şərabdan ver mən də içim. Ayrı söhbət söz olmasın, yandım aman için için. Qatarlanıb durna köçüm, o şərabdan ver, mən də içim. Ayrı söhbət söz olmasın. Əyləşin, zəhmət olmasa, təşəkkür edirik, diqqət. Mənim əzlərim Prime Shock efirdədir, mən möhürmətlə sülh ansamblını sizə təqdim edirəm. Gözəl bir ifa gəlir, buyurun. Thank you.
İndi isə mənim gülüzlü qaynanama həsr olunan sonuncu... Dünən gecə onu qara basmışdı. Məni Vasif məhərrəmli ilə səhv salmışdı. Mənə deyirdi ki, Vasif, oğlum Çingizi görəndə dinən vaxtında evə gəlsin. Ola bilər bu konkurs onun gül üzlü üzünə sonuncu dəfə açılsın və sonuncu dəfə bağlansın. Ürək ağrısı ilə növbəti bəxtsizləri sizə təqdim edirəm. Kübra və Aydan, bu iki gözəl qız düşbərə pişməyə, ər işdə kəsməyə, kəllə paça ütməyə, kərpiç örməyə, un ələməyə yox deyib, müğənnilik peşəsini seçiblər. İndi deməli, Əzazil Müsiflər heyəti və onun ənkəböyüyü Samirə Oqtaysız onların səhv seçim etməyini üzlərinə çırpacaq. Komissiyanın sədri, yəni ənkəböyüyü Baloğlan Əşrəfov təyin olunur. Onun mavinləri Vüqar Bariton və Aslan. Nə Müsiflər heyətinə, nə də komissiyanın üzvlərinə bel bağlamaq olmadığına görə Palatanın sədri Cavanşir Məmmədov təyin olunur. Elə təyin olunan kimi bu vəzifədən çıxarılır, yenidən təyin olunur. İndi isə müsiflərdən və komissiyanın üzvlərindən sağ-salama canını qutaran Vəsilə xanımı istəyirəm yanıma dəvət edeyim. Gəl Vəsilə xanım. Mən bugün istəyirəm ki, xalq mahnıları oxuyum. İcazə verirsiniz. Xahiş edirəm, buyurun. Yeri ha küsmüşem senle.
Verilişimizin baş sponsoru Karaca Mağazalar Şəbəkəsidir. Karaca mağazalarında bahara özəl olaraq xüsusi endirim kampaniyaları başladı. Belə ki, 9 parça qazan dəstini ayda 9 manat 90 qəpik ödəməklə, 18 aylıq faizsiz kreditlə 32 parça çay dəstini ayda 9 manat 90 qəpik ödəməklə, 15 aylıq faizsiz kreditlə əldə edə bilərsiniz. Və üstəlik, bütün yemək və çay dəstlərinə 20% endirim sizləri gözləyir. Karaca, paylaşacağımız çox şey var. Verilişimizin baş sponsoru İlğım ədviyyatlarıdır. Baxın, həmişə ədviyyatları hardan alırıq? Bazardan və yaxud mağazalardan. Orada da əksər hallarda ədviyyatlar açıq halda satılır. Ədviyyat da elə bir şeydir ki, onu nə yumaq, nə də təmizləmək olmur. İlğım markası isə ədviyyatları əl dəymədən qablaşdırır və keyfiyyətinə zəmanət verir. Süfrələrimizi milli şirniyyatlarla bəzəyirik. İlğımın bizə təqdim elədiyi hil, raziyana, vanil, qabartma tozu, sarı kök çeşidləri ilə şirniyyatlarınızı daha dadlı, daha da ləzzətli eləyin. İlğım ədviyyatları, ədviyyat möcüzəsinin keşiyindəyik. Verilişimizin baş sponsoru Mahmud çaylarıdır. Mahmud çay, yüksək keyfiyyətli Seylon çay. Mahmud çay, ən incə hissləri oyadan bir çay. Müxtəlif qablaşmada qara və belqamot ətirli Mahmud çaylarını ölkəmizin marketlərindən almaq olar. Mahmud çay doğru seçim. Mən özüm də Mahmud çay içirəm, ona görə ki, gümrah olum. Siz də Mahmud çay için, onda razı qalacaqsınız. Çaylar çoxdur, bir sözdən, Mahmud çaydan yoxdur. Verilişimizin sponsoru Turan Klinikasıdır. 10 ildir ki, əhalinin sağlamlığı keşiyində duran Turan Klinikası, tibbin bütün sahələri ilə sizin xidmətinizdədir. Diqqət-diqqət, Turan Klinikasında aksiyalar keçirilir. Aşağı ətrafların venoz xəstəliyindən əziyyət çəkən xanımlara həkim qabili, üstə gəl, aşağı ətrafların Doppler müayinəsi cəmisi 25 manatdır. Tor şəkilli damarların köpük vasitəsilə aradan qaldırılması 20% endirim. Venoz lazer abulasiya əməliyyatlarına 25% endirim. Sağlamlığınızın etibarlı ünvanı Turan Klinikasıdır. Əlaqə nömrəsi 012-948. Mən özüm də Turan Klinikasına gedirəm. Oranın gözəl peşəkar həkimləri var. Canınızı və özünüzü məhz Turan Klinikasına etibar edin. Verilişimizin sponsoru Ftazol kapsulu və siropudur. Ürək bulanma, iştahasızlıq, zəifləmə, dəri rənginin solğunlaşması, dəridə səpki kimi əlamətlər bəzən bağırsaq qurtları səbəbindən yaranır. Bağırsaq qurtlarını öldürərək, onları orqanizmdən xaric eləmək, həmçinin qurtların törətdiyi fəsadları aradan qaldırmaq üçün Ftazol kapsulu və siropu sizin köməyinizə çatacaq. Yovşan otu, zəncəfir və mixək kimi malicəvi bitkilər əsasında hazırlanan Ftazol tam təhlükəsizdir. Nəinki böyüklərə, hətta 1 yaşından yuxarı uşaqlara da vermək olar. Orqanizmi qurtlardan azad eləmək istəyirsinizsə, Ftazol kapsulu və siropunu apteklərdən əldə edib qəbul edin. Verilişimizin baş sponsoru Karaca Mağazalar Şəbəkəsidir. Verilişimizin baş sponsoru İlğım ədviyyatlarıdır. Verilişimizin baş sponsoru Mahmud çaylarıdır. Verilişimizin sponsoru Turan Klinikasıdır. Verilişimizin sponsoru Ftazol kapsulu və siropudur. Bu çəkilişi də bizə, bu rahatlığı bizə şəraiti yaratdığına görə məhz Gilavar restoranına dərin təşəkkürümüzü bildiririk. Necə deyərlər, Gilavar hər yerdə yeri var. Bura girən, buradan çıxmaq istəmir. Təbii ki, banketlərinizi, erişənliklərinizi, ad günlərinizi keçirmək istəyirsinizsə, Gilavara gəlin. Həqiqətən də Gilavarın belə yeri var. Telefon nömrələrini xatırladıram Gilavarın. 012-496-05-05 050-236-14-41 Gilavar belə hər yerdə yeri var. Paola Bled deyə dərin təşəkkürümüzü bildiririk. Xüsusən belə gözəl qiyinmə görə Vüqar bəyə və onun komandasına dərin təşəkkürümüzü bildiririk. Paola Beletti dükkanı Sədərək Ticarət Mərkəzində yerləşir. Giriş 7, mağaza 9. Telefon nömrələrini xatırladıram. 055-333-20-36 050-331-20-36
050 351 12 94. Hər kəs belə gözəl görünmək istəyirsə, Paula Bilet deyə müraciət eləsin. Sağ olsun Vüqar bəy. Mən böyük hörmətlə istəyirəm Kübra balamızı bura dəvət edək. Gəl görün necə gəlirsən. Köpüş necəsən qızım? Əlhamdülillah, çox yaxşıyam. Mən istəyirəm ki, öz nəğməmlə sürpriz edinsin. Əla, əla. Duetimiz də oldu da artıq, çinəm. Çox yaxşı oxudun. Valla, sən getdin ne qabağa. Maşallah, maşallah. Səhnədə çox sərbəstsən. Amma bu qədər də yox da. Yazıq da oturanlar. Mən fikir verdim ki, doğrudan da müğənnində aktyorluq olmaq çox gözəl bir şeydir. Bəzi müğənnilərə baxırsan, dayanıb və yaşamır mahnı. Amma bu günləri doğrudan da çox super idi, çox xoşum gəldi. Kübra həm kübardı. Həm gözəldir, səhnədə sərbəstdir, həm aktrisadır, həm müğənnidir. Bunlar hər birisi cəm olduğu halda o deməkdir ki, səhnəyə belə insanlar lazımdır. Hər bir şey yerindədir. Bir dənə istəyərəm ki, o irad deyil, məsləhətdir. İstəyərəm ki, gələn verişlərin birində Kübranın saçını açıq rəngdə görüm, dodağının pomadası
biraz kırmızıya çalsın. Bu mənim ürəyimdən keçən fikirlərdir, irad deyil. Ancaq oxuduğunuz mahnı çox gözəldir, hərəkətləriniz çox gözəldir. Paltanızın rəngi, sonra ümumiyyətlə ayaqqabı, hər bir şey yerindədir. Bir dənə onlar da helə olsa da, onlar olmasa da. Çox sağ olun, var olun. Çox sağ olun, Kübüş, get qızım. Diqqət, Prime Shock efirdədir və mən növbəti Aydan balamızı bura dəvət edirəm. Hər yerdə belə gezir. Binlər istəyərdim bir lirik musiqi olsun, amma sizlə bir yerdə. Mənə bir yerdə. Bəli. Mənim gözüm üstə. Mənim işim odur da, elə. Mən sizinlə bir yerdəyəm, bəli. Çox sağ ol, minnətdarım. Buyur, bağla mənim, sizdən başlayan zəhmət olmasa. Mənim buna heç bir sözüm yoxdur, hazır, profesional bir musiqiçi. İkisi də artisti elədilər, oynaya-oynaya, oxuya-oxuya, həqiqətən də çox ləzzətli bir şey. Çox gözəl. Maşallah bu qız da həm skripkanı çox gözəl ifa eləyir. Səsinin olmağındakı da artıq neçə vaxtı bilirik ki, gözəl də oxuyur. Hələdir ki, üstəlik o cür kankilərdə. Kimin hünəri çatarı gəzsin, gəzə bilərsən çiğna. Yox, bizə neynir, bu avtobus gedir, atır skripkanın zadını çubuğunu onun dalına. Çubuğu, dalıcan gedir. Apar onu gedir oynanda, qənimətdir. Yaxşıdır da qabaqdır da, biz nə qədər xeyla qabaqdır. Mən sənə çox dəyər verirəm, çox gözəl xanımmışsan, dəyərli xanımmışsan. Ən əsası odur ki, sən tam fərqlisən. Çox sağladım, minnətdarım, minnətdarım. İndi isə rəqqasə Fatiməni bura dəvət edirəm. O Fatiməni yox ha. Bu Fatiməni deyirəm. O Fatimi isə buradan alovlu salamla Hindistani. Namaste. Gəl yanıma Fatiha. Maşallah görürsünüz. Hamımız ayaqqabı giymişik. Bu ayaq yalın gezir. Hər yerdə belədir. Hələ bu işlə məşğulsan. Əlbəttə. Dəyişməyəcəksən. Yox, heç vaxt. Ailə də qursan, dəyişməyəcəksən. Yox, əlbəttə. Bir də görünə həyat yoldaşın, dedi, oynama yenə. Yəni, hind mahnısı oynama, nemes mahnısı oyna. Ya, bol, biz mahnım ziyir. Nə deyəcəksən onda? Yox. Mən onunla yaşayıram. Hindistanla yaşayıram. Bəlkə bir hindistanlı oğlana gedəsən. Nə bilim, qismət.
qismət Allahdan. Ola, bir gözəl bir ifa rəqs gəlir də səndən. Bəli, Puncab mahnısıdır. Aha. Ondan Puncab rəqsi Jogi Mahi adlanır. Bundan da.
Fatih halaldır sənə, Fatih. Diqqət, Prime Shock efirdədir və mən istəyirəm növbəti müğənnini bura dəvət edim. Gəl Cəmil balam, gəl özü burada nümayiş elə. Qoy, Lalə xala da səni burada görsün. Lalə xala, fikir eləmə. Cəmil, buradadır. Öpürəm səni, lalıçqam. Lalə xala, yəni ki, bizim tanınmış müğənnimiz Cəmilin də xalası Lalə Dadaşovadan gedir söhbət. Gəl bura, gəl yanıma zəhmət olmasa. Buradan Lalə xalaya, Lalə Dadaşovaya belə salamlayıram. Salam deyinə, xüsusi darıxı bax sənin üçün. Mən salam tək Lalə xanımı yox, sizi salamlamaq istəyirəm. Çox sağ ol, canım. Cəmanşir müəllimi salamlayıram, Samirə xanımı, Buqar qardaşım, Aslan, gözəl xanımlarımızı, musiqiçilərimizi, yox, dedim də gözəl xanımlarımızı, bütün işçi heyətini salamlayıram. Lalə xanımı da xüsusi salamlayıram buradan, bəli, yeri göstərəm. Le temps qui passe nous mène toujours face à nous-mêmes. Si ce n'est pas moi qui résoudra mes problèmes, au Mali, j'entre la tête. J'essaye de mieux voir combien la vie est belle, la vie. Sauf les pas, je me suis dit, ah, ça la vie est belle. Peut-être pour moi qui vit comme de vos rêves, mais tu t'oublies de toi. Tarixlə yazıram, qabul etmirsən məni Efirimi açmırsan, canlı görək səni Vay, vay, vay Umari, şəkillərində vay Videolarımda vay Komentlərim aşır, aşır Səhvi bir aləm paylaşır Yazmırsan ilə sabah Girirsən WhatsApp'a Görüb cavab yazmırsan Bilir haradasan Ummadi çok hınlattı Seydim bir vakum yan Lavi ben lavi Les bras, je me suis dit, yazmırsan ilk safa, girirsen WhatsApp'a, görür cevap yazmırsan, bilin haldasan, haldasan, haldasan. İlk gördüğüm günden seni, elini öledim sen beni. Yazmırsan ilk safa, girirsen WhatsApp'a, görüp cevap yazmırsan, bilsin harısan.